Başladım. Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Xırdalandayıq. Bura hara gedir? 8 saylı məktəbin yaxınlığında bir dənə qəşəng mənzil, gözəl mənzil təqdim edəcəm. Burada niyə başladıq? Yəni blok hissəsini göstərim ki, belə səliqəli yekə bloku var. Yəni bina təzə təriflə verilibdir. Lifti də var. 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir bu mənzilimiz. Altında da obyekti var. Ya Allah. Şimdi geçərdik. İşıqları da yandırmışdı hamısı. Və bu giriş hissəsidir, hörmətli izləyicilər. 50 kvadrat metrdir. Qiyməti də 62.500 manatdır. Qiyməti niyə əvvəldən deyirəm ki, yəni o səbirsizlər var ya, qiymət axırda deyilir, yazırlar ki, qiyməti neçədir. Hardan başlayaq? Gəlin buradan başlayaq hələ. Burası sanitar qovşağıdır. Çox gözəl təmir olunub, amma qiymətə baxmırsınız, əziz dostlar. Gəlirsiniz birinci mənzilə baxırsınız, yerinə baxırsınız. Sərf eləsə, qiymətdə təbii ki, endirim olacaq. 2 otağa düzəlmə mənzildir. Bura mətbəx hissəsidir. Yəni zəhmət olmasa oranı geçirəcək. Yəni ki, bütün xəttlər çəkilibdir. Burada görürsünüz, aspiratorun tokuna kimi qoşulubdur. Rozetkaları yerindədir. Nəzərdə tutulur. Burada qaz üçündür. Bura moyka üçün qoyulubdur. Burada da rozetkamız var. Burada da var rozetkamız. Keçək burası. Bura isti poldur da, isti döşəmədir. Düzdür qardaşım. Və burada bir otaqdır. Keçin zəhmət olmasa otağı da göstərin. Binada qaz, su, işıq var. Qazın sayğacları da quraşdırılıbdır. Prosta belə deyək də, haradasa 10-15 nəfər. Gəlin bura, sayğacı göstər. Kombini xəttlərini göstərir zəhmət olmasa. Burada isti döşəmədir. Kollektor sistemi də göstərir zəhmət olmasa. Demək olar ki, tam təminli vəziyyətdədir. Məhləni də göstər. Belə bir məhləsi var. Hörmətli izləyicilər, qiymətə baxmırsınız, gəlirsiniz mənzilə baxırsınız. Ya özdə mənzilin yəni ki, kvadratına görə qiyməti də çox əla qoyulubdur. Real alıcıya cüzi endirim də olacaq. Yəni nəzərdə tutulub bunlar, hamısı nəzərə alınıbdır. Keçək, bu otaqla da tanış olaq. Bura yataq otağıdır. Yəni görürsünüz, belə bir qəşəng işıqları yandırar. İşıqlama sistemi də var. Gəlirsiniz, baxırsınız. Kim alsa Allah xeyrin versin, hər kəsin evi olsun. Hələlik bu qədər, sağ olun.